TikTok'da pulsuz bir şəkildə takipçi sayınızı artırmaq istəyirsinizsə, sözü çox uzatmadan, qısa və net bir şəkildə pulsuz takipçi necə əldə edə bilərsiniz, onu göstərəcəm. Belə bir hesabımız var. 449 takipçimiz var. Zərgərov adına ət işarəsi ilə olan bu istifadəçi adına toxunursunuz. Gördüyünüz kimi kullanıcı adı kopyalandı yazır. Bu şəkildə kopyaladıqdan sonra gəlin görək pulsuz takipçi necə əldə edirik. Pulsuz takipçi üçün takipçi.com bu sayta daxil olursunuz. Ən aşağı hissədə baxın, burada yaşıl rəngdə bütün hilələr var. Buradan TikTok hilələri, buradan TikTok izləyici hiləsi, burada TikTok saxta jeton hiləsi, izlənmə, bəyəni hiləsi var. İstifadə edə bilərsiniz. Biz sizə takipçini göstəririk. Buradan istifadə adınızı buraya yapışdırırsınız. Miqdarı burada seçirsiniz. Günlük 8000 limit var. Azərbaycan server, göndər düyməsinə basaraq pulsuz takipçi əldə edə bilərsiniz. Bu dostlar, bəzən 8000, bəzən 1000, günlük server yüklənməsinə bağlı olaraq dəyişməkdədir. Limitsiz bir şəkildə də takipçi sayınızı artırmaq istəyirsinizsə, buradan TikTok paketləri, buradan TikTok izləyici satın aldan istədiyiniz paketi satın ala bilərsiniz. Hal-hazırda 3 müştəri sifariş yaradır. Siz də bu şəkildə takipçi sayınızı artıra bilərsiniz.